Eyüb müəllim, əhalinin qida məhsulları ilə etibarlı təminatı dövlətin sosial-iqtisadi siyasətinin baş üzrə istiqamətlərindən biridir. Kənd təsərrüfatı məhsullarının istehsalına və emalına dair strateji yol xəritəsinin qəbul olunmasına onay keçir. Bu müddət ərzində qida məhsullarının təhlükəsizliyi ilə bağlı hansı tədbirlər həyata keçirilib? Bəli, dövlətin aclıq problemini həll etmək üçün deməli, ərzaq təhlükəsizliyi proqramı var. Bunu yerinə yetirir dövlət, lakin ərzağın təhlükəsizliyi və yaxud ərzağın keyfiyyəti, qida təhlükəsizliyi məsələsi həddindən artıq geri bir vəziyyətdədir. Hər gün azad istehlakçılar birinə gələn şikayətlər, bizim ofisimizdə gördüyünüz qurtlamış, xarab olmuş çoxlu ərzaqlar, insanların marketlərdən gələn çoxsaylı şikayətlər onu göstərir ki, ərzaq təhlükəsizliyi məsələsini dövlət həll etmək istəsə də, ərzağın təhlükəsizliyi və yaxud qida təhlükəsizliyi məsələsini hələ həll etməyibdir. Və təsadüfü deyil ki, bu ilin fevral ayında ölkə prezidenti səviyyəsində ayrıca fərman imzalanıb, ölkədə qida təhlükəsizliyi agentliyinin yaradılması məsələsi o gələn ildən işə düşəcəkdir. Lakin təəssüflər olsun ki, biz oradan da müsbət bir şey gözləmirik. Çünki heç bir ictimai müzakirələr aparılmır. Artıq 10 ildən çoxdur ki, ölkədə bu sahədə, yəni qidanın təhlükəsizliyinə dair aparılan çoxsaylı layihələr heç bir dövlət qurumu tərəfindən akkumulyasiya olunmur. Epizodik layihələr həyata keçirilir. Lakin son nəticə heç də ürək açan deyildir. Bir sözlə, ərzaq təhlükəsizliyi məsələsini dövlət xeyli həll etsə də, qida təhlükəsizliyi məsələsinə ümumiyyətlə həll etməmişdir. Və bunun da bariz nümunəsini biz, əgər Böyük Hipokratın biz nə yeyiriksə oyuq aksiyomuna əsaslansaq və yaxud bu pasulata əsas götürsək, apteklərdə insanların dərman növbəsində durması, klinikaların insanlarla dolu olması onu göstərir ki, ölkədə kifayət qədər standartlara uyğun olmayan təhlükəli qida istehlak olunur. Ölkədə qida təhlükəsizliyi sayəsində qanunverici bazasının təkmilləşdirilməsi, milli standartların beynəlxalq standartlara uyğunlaşdırılması istiqamətində hansısa tədbirlər görülübmü? Qeyd etdiyim kimi bu sahədə epizodik tədbirlər görülübdür. Ümumi dünya ticarət təşkilatına daxil olma ərəfəsində belə deyək, çoxsaylı beynəlxalq qurumlar, o cümlədən Amerika Birləşmiş Ştatlarının İnkişaf Agentliyi, Avropa İttifaqı, hazırda Dünya Bankı bu sahədə Azərbaycanda müəyyən layihələr həyata keçirir. Lakin bunların hələ müsbət nəticəsi əldə olunmayıbdır. Biznes qurumlara bir toxunulmazlıq şəraiti yaradılıbdır. Biznes qurumlar bundan tam sui-istifadə edir və əhalinin sağlamlığına ciddi zərər dəyir. 2021-ci ilə qədər uzatmaq istəyirlər. Bəli, həmin biznes qurumlara toxunulmazlıq məsələsinin uzadılmasını mən tərəfdarıyam. Çünki ölkə prezidenti bu qərarı verəndə düşünürdü ki, biznes qurumlar rüşvətlərdən azad olacaqdır, malların qiyməti aşağı düşəcəkdir. Lakin malların qiyməti heç aşağı düşmədi. Və biznes qurumlar bu dünyada gizli rüşvətlər verirlər. İstehlakçılar bu əhəmiyyətli məsələdən yararlana bilmədi. Lakin bazar subyektləri, daha doğrusu istehsalçılar bundan sui-istifadə elədi və təhlükəli qidanı bazara çıxartdılar və satırlar. Bizim əlimizdə rəsmi məlumat var ki, 900-ə qədər təhlükəsizlik təmin olunmalı olan mal və xidmət ümumiyyətlə sertifikatlaşdırılmadan Azərbaycan istehlakçılarına satılır. Bu, arzu olunmaz haldır. Düşünürəm ki, vəziyyət mütləq dəyişməlidir. Və bütün bunların da kökündə, səbəbində qanunların zəifliyi durur. Ölkədə effektli istehlakçı siyasəti yoxdur. Ölkədə bir tərəfli siyasət götürülübdür, yalnız və yalnız biznesi inkişaf etdirmək, yəni istehlakçıdan pul soyan mexanizmi gücləndirmək. Lakin dövləti də, ordunu da, biznesi də saxlayan mövcudən istehlakçıya doğru üz çevrilməyibdir. Biz çağırırıq ki, dövlətimiz, hökumətimiz, biznes qurumlar üzünü biz istehlakçılara doğru çevrilsin. Çünki bizim hesabımızda onlar mövcuddurlar. Təəssüf ki, belə deyil. Qida təhlükəsizliyi sahəsində şəffaflıq mövcuddur mu? Xeyr, bu sahədə ciddi qaranlıq var. Çox ciddi qaranlıqlar var. Biznes qurumları hər cəhətdən necə deyirlər, izolyasiya olunublar. Onlar heç bir kütləvi informasiya vasitəsini, heç bir istehlakçını qapılarına içəri buraxmırlar. Kim istehlakçılar üçün nə hazırlanır? Yəni təhlükəli mallardan nə hazırlanır? Hamısı qaranlıq bir mühitdə hazırlanır.
Yalnız ayrı-ayrı jurnalist təşəbbüsləri var. Məsəl üçün ATV-nin yoxlama verilişi bu təşəbbüslərdən biridir. Çox çətinliklə az bir halda istehsalçı və yaxud xidmət göstərən müəssisələrdə azca işıq saldı. Lakin burada da ciddi bariyerlər var. Bu sayədə tam qeyri-şəffaflıq hökm sürür. Baxmayaraq istehlakçıların hüquqları müdafiəsi haqqında qanuna görə hər bir istehlakçının, hər bir şəxsin hüququ var ki, onun üçün hazırlanan malın istehsal prosesinə tanış olsun, sertifikatlarını soruşsun, istənilən sənədləri tələb etsin, lakin qanunun uğurla yerinə yetirilmir. Və qanuna nəzarət edən dövlət orqanları tam passivlik və bir mənalı şəkildə istehsalçının və satıcının tərəfini saxlayır. Bir sözlə, istehlakçı hüquqları qorunmur. Bu, çox anormal bir vəziyyətdir. Bu mal haqqında istehlakçı bizə şikayət edib, alıbdır malı özü, bir neçə dəfə alıbdır, görüb ki, içərisini açanda cüzülər hərəkət edir, yəni köhnəlmiş bir maldır və bu cür də satılır. İstehsalçı müəssisəyə və yaxud distribütörə deyirlər, adi şeydir və yaxud bu kenderdir, uşaqların aldığı kenderdir. Baxıb görürük ki, bura bir qırmızı kağız yapışdırıblar. Yararlılıq vaxtı bir ildən çoxdur keçibdir, lakin satılır. Biz bunun hətta distribütörünə, bunun idxal edən müəssisəyə də dedik ki, lakin satışı davam etdirildi. Bir necə də toxunulmazlıq bir hüququ verilibdi satıcılara və vaxt keçmiş təhlükəli malı satırlar. Və yaxud bu göy noxud, bunun biri, bax, bu qaçaq maldır, bu isə həqiqidir. Eyni görürsünüz, necə markalayıblar, qaçaq malla, yəni qeyri-qanuni istehsal olunan qaçaq mal önünə gətirilən və həqiqi gətirilən mallar eyni satılır və əlbəttə bu qaçaq mal variantı təhlükəlidir. Və yaxud bunlar ölkənin əmtəə bazarında bu cür deməli kapuçinolar var. Bunu bir növü qaçaq mal yolu ilə gətirilir, qeyri-qanuni yerdə hazırlanmış Rusiyadan gətirilir, digəri isə İndoneziyadan gətirilir. Biz dövlət orqanları qarşısında məsələ qaldırmışıq, gömrük orqanları qarşısında kimi qarşı alınsın, lakin gündən gün artır. Hətta bunu gətirən, qaçaq mal yolu ilə gətirən, heç bir vergi verməyən adamın adını, telefonunu biz dövlət orqanları, İqtisadiyyat Nazirinə vermişik. Bizə zəng edib deyirlər ki, siz sahibkarlığın inkişafına maneçilik törədirsiniz. Bu anormal haldır. Yəni insanları zəhərləyən, mənşəyi məlum olmayan bir mal gətirilir və dövlət orqanları, bəli, bunlar isə dərman vasitələridir. Bu vasitə deməli Bu şikayət onun üçün gəlib bura çıxıb ki, bunu insanlara dərman vasitəsi kimi satırlar. Əslində isə qida əlavəsidir. Heç yerinə qida əlavəsi olduğu yazılmayıbdır. Və məlum olub ki, bunun deməli içərisindəki dərmanlarla üstündəki tarixlər düz gəlmir. Yəni bu başqa bir vaxtındır. Bu isə başqa bir vaxtındır. Doldurublar və etibar müddətləri müxtəlifdir. Əyalını aldadıblar. Beləliklə. Və yaxud bu, baxsaq, iki dənə eyni nar şarabdır. Bunu da istehlakçı gətirib bizə. İstehlakçı gətirdi bunun ikisini də, bir dənə tərəzi gətirdi. Mənə çəkdi bu boşu da, boş qabı da çəkdi, dolunda çəkdi. Dedi, Ümməli, siz bilən boşla dolunun fərqi nə qədər olmalıdır bunun içərisində? Çıxdıq bir-birindən, dedim ki, olmalıdır 250 qram bunun içərisində. Lakin məlum oldu ki, 100 qram alladıblar. Bunun içərisində az doldurublar. Yəni, çox asanlıqla istehlakçı belə təcrübələr edir, bəli. Və yaxud Astaraçay əhalinin rəqabətini qazanıbdır. Onun əsl qutuları yığırlar, kəsirlər başın. Ora başqa bir çay doldururlar. İrandan gətirilmiş çay doldururlar, yapışdırırlar. O qiymətə, baha qiymətə satırlar. Bunu da istehlakçı gətirirdi bu şikayətləri. Uzun müddətdə azad istehlakçılar birliyində qalmış, 4 ildə qalmış bu ballar xarramır. Xarramırsa o deməkdir ki, çaxta ballardır, yəni şəkərdən hazırlanmış ballardır. Əlbəttə, çoxsaylı belə mallar var əmtəə bazarında. Orada bizim ayrıca taxçada kifayət qədər var belə ballar. Bunlar, deməli, marketlərin diabet taxçalarında satılır. Əlimizdə Səhiyyə Nazirliyinin rəsmi məlumatı var ki, bunların diabetə heç bir xeyri yoxdur. Yəni, diabet xəstəsi olan adamlar bunu alır, istifadə edir, güya ki, xeyirləyəcək. Heç bir əslində zərərdir diabet xəstələrinə, lakin satılır, diabet taxçalarında satılır.
qara çörək, güya diyetik çörək alıbdı. İçərisindən bol çıxıb. Görürsün, belə bol çıxıb içərisindən. Və yaxud qənddir, təsviyyə kimi səpa düzülübdür. Vətəndaş alıb içərisindən belə qənd çıxıbdır.